Bakı Şamaxı Yevlax yolunda isə qatı duman nəqliyyatın hərəkətində problem yaradıb. İki gündür Qobustan və Şamaxı rayon ərazilərində müşahidə olunan dumanlı hava şəraiti hələ də davam edir. Əsasən də axşam saatlarından etibarən duman daha da çoxalıb. Qobustan, Ağsu, Muğanlı və İsmaili istiqaməti ilə gedən avtomobillərin hərəkətində çətinlik yaranıb. Bəzi sürücülər avtomobillərini yol kənarında saxlamalı olublar. Dumana görə qəza da olub və hadisədə 3 nəfər xəsarət alıb.